Hər bir üzü salamlayıram. Mən ictimai fəal, bloger və jurnalist Cavid Əliyev. Bu günləri bir neçə məsələ ilə bağlı tanışacağam. Səhifəmə abunə olun, bəyənin və vətəndaşları Sabirabad Şirvan arasında olan vətəndaşları narahat edən problemlər olarsa bizə də çəkib yollaya bilərlər, amma qərərzili olmamalıdır. Yəni ki, ədalətlə. Vətəndaş özü danışmalıdır, problemini də özü deməlidir. Bəli, bu günləri həm Şirvan şəhərində olan müəyyən məsələlərlə bağlı danışacağım. Mənim əslimdə olduğu kimi deyəcəm, heç bir məmurla, heç bir vətəndaşla, heç kəslə elə bir qərarım yoxdur. Yəni, ağa, ağ, qara, qara demək bizim necə deyilə bir işimiz bizə bunun üçün. Həm Sabirabadda, həm Şirvanda illərdir yol problemləri var. Amma bir məsələ var ki, rayonları başa düşürük, bunlar Azərbaycan yola aid olan şeydir. Amma Şirvanda illərdir yollar bərbad gündədir. Vətəndaşlar bununla bağlı bizə çox çəkib atırlar ki, daha çox bizə Şirvanda olan problemlər yolla bağlı gəlir. Ya və yaxud zibirli ilə bağlı şikayətlər daha çox gəlir. Bir çox ərazilərdə antisantariya, zibirli, təmizləmirlər, baxmırlar. Bu idarələr ki var, əslində Şirvan İcra Hakimiyyəti, mən deyərdim ki, onlar öz işini çox gözəl görürlər, amma aşağıda onlar təyin elədiyi idarələr ki var, məsələn ki, kampxoz, bələdiyyə və s. belə bir idarələr, qurumlar ki var, onlar işləmirlər, işləmək istəmirlər, ya və yaxud hansısa səbəbdən o problemlərin qabarmasına səbəb olurlar. Hələ öz işini dəqiq görsə, heç elə də problemlər olmaz, amma çox təəssüf ki, Şirvanda belə məsələlər çoxdur. Sanki elə bir o şəhəri özəlləşdiriblər. 5-6 nəfərin əlində qalıb. Yəni, biri deyir, buram mənimdir, obrisi deyir, oram mənimdir. Belə qəribə bir mənzərə yaranır orada. Oradakı o məmurların bir çoxları avtoritet kimi özünü aparır. Əsasən də təhsildən də bizə çox yazırlar. Məsələn, illərdə işləyən məktəblər var ki, orada həmin direktordan daha çox şikayətlər olur, onun özündən razı, uşaqları məktəbdən qovmaması və s. belə problemlər. Mən yenə də edirəm, mənim Şirvanın icra hakimiyyətinə çox gözəl münasibətim var və icra başçısına da ki, daim sağ olsun. O insan çox səbirli və düzgün adamdır. Mən onunla heç bir qərarizm verdim yoxdur, əksinə dəstəyəm. Amma problem varsa, hansı rayon şəhər deyirik. Problemləri də Şirvanda yaradan elə o məmurların özlərdə baxın. Bələdiyyə, icra, zibir, kamxoz. Niyə yaşıllaşdırmanın ərazisində elə problem şikayət yoxdur? Zibir idarəsində var. Küçələri, küçə itləri talan eləyir. Amma baxan yoxdur. Uşaqlara cumur, böyüklərə cumur, insanlara cumur. Amma qarşısını almırlar. Hər əvisi bir bahanə gətirir. Biz bahaniyə yox. Problemin kökün həll eləməyə çalışmalı yox. Hə, bu belə oldu, o belə oldu. Bunu demək nə çıxış yolu olmaz. Ona görə də çalışmaq lazım ki, bu problemləri həll eləmək lazımdır. Bir çox ərazilərdə biz görürük, yaşıllıq, gözəllik, əkillər sulayırlar. Amma müəyyən qədər Şirvanda yol problemi var. Yollarla bağlı, o yollar yamanmalıdır. Bir çox yerlərdə var ki, bərbad gündədir. Bunun qarşısı alınmalıdır və vətəndaşlar da belə problemlər olanda real məsələ kimi gedib ya müraciət eləməlidir, sivil qaydada baxmalı halda şifahi, yoxsa mənə götürüb TikTokdan saxta-saxta səhifələrlə gündə gedib birinin dərəsini, ərəsini çəkib atmıyor, onsuz da biz onları verməyəcəm. Yəni, mən onları ictimailəşdirəndə öyrəm. Probleminiz varsa, çəkin, yolluğun, üzü düşsün, görə kimsiz, nəsiz, yoxsa gündə gedib birinin obyektin, mağazasının birinlə ərazisini çəkib, mənə yollamı, nə bilim, filan ki, yazıb orada yollamı. Biz belə şeyləri vermirik. Bilirik, onsuz çoxsun qəstən eləyirlər ki, Cavid ictimailəşdirsin, sonra hansısa bir məmurun adı orada hallanacaq. O yolların özləri bilər. Bu bilə bizə keçəri şeydir.
haqq, ədalət. Sağ olun, təşəkkür edirəm.